Nazirlər Kabineti Azərbaycan Respublikasının ərazisinə gətirilən aksizli malların aksiz dərəcələrində dəyişikliklər edib. Şampan şərabı, üzüm çaxırının və ya üzüm puçallarının distillə edilməsi nəticəsində alınan spirtli tinkturalar 1 litr üçün aksiz dərəcəsi 5 manat 10 qəpikdən 2 manat 70 qəpiyə indirilib. Denaturasiya olunmamış etil spirti, həcm faizi 80-dən az qatlığı olan denaturallaşdırılmamış etil spirti və həcm faizi 80-dən az qatlığı olan denaturallaşdırılmamış olmamış etil spirt üçün aksiz dərəcəsi 1 litr üçün 6 manatdan 6 manat 80 qəpiyə, üzüm çaxırının və ya üzüm puçallarının distilə edilməsi nəticəsində alınan spirtli tinkturalar üçün aksiz dərəcəsi 1 litr üçün 8 manatdan 8 manat 80 qəpiy, viski, rom və digər spirtli tinkturalar, cin və ardıç tinkturası, araq, likörlər və digər spirtli içkilər üçün aksiz dərəcəsi 1 litr üçün 12 manatdan 12 manat 80 qəpiyə qaldırılıb. Bu qərar dərc edildiyi gün 30 gün sonra qüvvəyə minir.